Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Britaniyalı məşhur komediya aktyoru Ducky Brown vəfat edib. Akşam az xarici mətbuata istinadən xəbər verir ki, sənətçi 82 yaşında dünyasını dəyişib. Onun ölüm səbəbi isə açıqlanmayıb. Qeyd edək ki, Ducky Brown, Məzəli İnək, Otel Babylon, Həkimlər, Ürək Döyüntüsü, Mexanik, Son Oyun, Sırf İngilizcə Qətil kimi məşhur filmlərdə rol alıb.